Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Türkiye'nin Hakkari şehrinin Yüksekova rayonu İran ərazisindən raket atan terrorçulardan 3'ü zərərsizləşdirilib. Oxu 24 gün haber verir ki, məlumatı Tırt Haber yayıb. Buna cevap olarak ərazidə keçirilən antiterror əməliyyatı nəticəsində 3 terrorçu məhv edilib. Qeyd edək ki, hazırda Türkiye İranla sərhəddində beton divar çəkir. Məqsəd terrorçuların, qaçaqmalçıların və qanunsuz miqrantların Türkiye ərazisinə keçməsinin qarşısını almaqdır. Divarın hündürlüyü 3 metr, eni 30 santimetrdir. Xalq artisti kinorejissor Ramiz Əzizbəyli hazırda reanimasiyadadır. Bu barədə xalq artistinin qızı Xədicə Əzizbəyli məlumat verib. O, atasının vəziyyətinin hazırda orta ağır olduğunu, müalicəsinin hələ uzun müddət davam edəcəyini bildirib. Qeyd edək ki, xalq artisti Ramiz Əzizbəyli bir müddət öncə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Allah şəfa versin.